Ağ Evdə çıxışı zamanı qeyd edib ki, fərman Amerikada din və söz azadlığını təmin edəcək. Mənim administrasiyam dövründə söz azadlığı kilsə, sinagog və digər dini obyektlərin kandarında qalmayacaq. Hökumət fikir ifadəsinə görə dini qurumları bir daha təqib etməyəcək. Amerika heç vaxt dini diskriminasiya ilə məşğul olmayacaq, deyə Trump vurğulayıb. Qeyd edək ki, Trumpın imzaladığı fərman Johnsonun düzəlişləri adlanan qanunu qüvvədən salıb. 1333-cü ildə qəbul olunan qanun kilsə və digər dini qurumlara bu və ya digər siyasətçilərin lehinə və ya əleyhinə çıxış etməyi qadağan edib. Bu vaxtadək qadağanı pozan dini qurumlar vergi imtiyazlarından məhrum edilirdilər.